C-lərini yoxladıqdan sonra döyüşün başlamasına da işarəni verir. Beləliklə 64 kg çəki dərəcəsində də final qarşılaşması start götürür. Dəqiq zərbə Tanrılan Abdullayevdən gəlir. 1-0 hesabı ilə bu boksçu önə keçir gənclər və yeni itmələr arasında bu boksçunun beynəlxalq arenada müəyyən nailiyyətləri olub. Böylərdən bari Tiyoman komanda da isə hələ ki mötəbər beynəlxalq turnirlərdə bu boksçu iştirak etməyib. Əlbəttə ki, indi onun əsas məqsədi məhz Azərbaycan çempionatında birinci yeri tutmaq və milli komandanın heyətində öz yerini möhkəmləndirdikdən sonra məhz gələcəkdə yığma komandanın tərkibində Avropa və Dünya çempionatlarında döyüşməkdir. Avropa çempionatı da 2011-ci ilə nəzərdə tutulub. Əslində, təqvim planına əsasən Avropa çempionatı 2012-ci ildə olmalıydı. Lakin, AYBA belə bir qərar verdi ki, Olimpiyonlarının keçirildiyi illərdə Dünya və Avropa çempionatının keçirilməsi məqsədə uyğun deyil və bu səbəbdən də Avropa çempionatı 2011-ci ildə təşkil olunacaq. Amma hələ ki, Avropa çempionatını hansı ölkənin qəbul edəcəyi dəqiqləşməyib, hələ ki, tam dəqiq bilinmir. Avropa Boks Federasiyası artıq bununla bağlı ölkələrə müraciət edib və hansı təklif məqbul sayılarsa Avropa çempionatını məhz həmin ölkəyə təşkil edəcək. 1-0 hesabı ilə ki, Tamerlan Abdullayevin üstünlüyü var. 64 kg çəki dərəcəsində final qarşılaşmasını izləyirik. Ümumilikdə 182 boksçu mübarizə aparırdı Azərbaycan çempionatında. Bu da kifayət qədər yüksək göstəricidir. Və hətta elə çəki dərəcələri vardı ki, ən yuxarı çəki dərəcələrində də indiyədək boks çempionatları tarixində biz bu qədər çox sayıda idmançının döyüşdüyünü şahidə olmamışıq. 91 kg-da eləcə də 81 kg çəki dərəcələrində və yeni-yeni artıq rayonlarda, yeni-yeni zonalarda boks bölmələri yaradılır. Bu da boks federasiyasının əsas uğurlarından biridir. Federasiyanın əsas məqsədlərindən biri əlbəttə ki, Respublikanın bütün bölgələrinə əhatə etmək, bütün zonalarda yer almaq. Bu səbəbdən artıq ilə rayonlar var ki, biz Azərbaycan çempionatında gördük, Tovuz rayonuna qeyd etmək var, Qusarı. Bu rayonlarda əvvəllər boks bölmələri olmayıb və federasiyanın səyləri nəticəsində artıq həmin rayonlarda da boks bölmələri yaradılmaqdadır. 2 round 3-0 hesabı ilə Tamerlan Abdullayevin üstünlüyü ilə başlayacaqdı. Roundun əvvəllərində bu boksçu rəqibinə bir dəqiq zərbə indirmişdi və daha sonra Abdullayev daha 2 dəqiq zərbə vurdu rəqibinə və hazırda 3-0 hesabı ilə bu boksçu öndədir. Ekranlarınıza yaxın planla Tamerlan Abdullayevi gördünüz və onun şəxsi məşqçisi Rasim Məmmədovdur. Belə ki, bu boksu yeniliklərdən barədə yığma komandamızın heyətində də Rasim Məmmədovun rəhbərliyi altında çıxış edib. Hesab hələ ki 3-0 ikinci raundda Tamerlan Abdullayevin xeyrinədir və tablonu sizin də ekranlarınızda gördünüz. Yəqin ki, bu görüşdə elə bir gözlənilməz sensasiyon nəticə qeydə alınmayacaq və Tamerlan Abdullayev döyüşü öz xeyri ilə başa vurmağa çalışacaq.
Ümumiyyətlə, son olimpiya oyunlarından istər 2008-ci ildə keçirilmiş Pekin olimpiyadasında, 2004-cü ildə Afinada, beləcə də 2000-ci ildə Sydney olimpiya oyunlarında Azərbaycan boksçuları daim bu üç olimpiyadaların üçündən də medalla dönüblər. Sydney'de Vüqar Ələkbərov 75 kg 8 dərəcəsində birinci mükafata layiq görüldü. 4 il sonra Afin olimpiya oyunlarında artıq iki boksçumuz medalçılar sırasında idi. Onlardan ağası Məmmədov da birinci medal əldə etdi və həmçinin Ufaz Aslanov da 3-cü yerə layiq görüldü. Və baxmayaraq ki, 2008-ci ildə Pekin olimpiyadasında cəmi 2 boksçumuz yarışırdı və həmin yarışda bu 2 boksçudan biri vətənə medalla dönməyi bacardı. Şahin İmran 57 kg çəki dərəcəsində olimpiya oyunlarının birinci medalına yiyələndi. Yəni, deyə də keçirilən son illərdə, daha doğrusu keçirilən olimpiya oyunlarda 3 olimpiyadan üçüncü də Azərbaycan boksçuları medallar əldə ediblər və artıq 2012-ci il London olimpiyadasında boks federasiyasının qarşısında duran əsas məqsəd London olimpiyadasından qızıl medalla dönməkdir. Əsas məqsədlərdən biri budur və yəqin ki, bunun üçün federasiya məşqçilərin qarşısına, idmançıların qarşısına müəyyən tələblər qoyub və bunun yerinə yetirilməsi üçün əllərindən gələni edəcəklər. Tamam, Abdullah indi rəqibinin üzərinə getdi. Sol əli ilə, hər iki əli ilə onun dəqiq zərbələri qeydə aldı. Artıq 7-0 hesabı ilə ikinci raundda bu boksçu öndədir. Nurlan Məmmədovun Lənkəran boksçusunun finala kimi irəliləyib gəlib çıxması da müəyyən nailiyyətdir, uğurdur. Və bu baxımdan Tamirlan Abdullayev və Udusa belə əlbəttə ki, bu boksçunun finala kimi gəlib çıxması, irəliləməsinin müəyyən mənada bu boksçunun kiçik bir uğuru da adlandırmaq olar. 7-0-dır hesab ikinci raunddan sonra. Tamirlan Abdullayev öndədir. Hələ ki, başa çatan görüşlər arasında ən demək olar ki, aşkar üstünlüyü ilə məhz Tamirlan Abdullayevin döyüşü gedir. Nurlan Məmmədov böyük üstünlüyü ilə məğlub edir. 7-0 hesabı ilə bu boksçu ikinci raunddan sonra öndədir. Artıq həlləyici 3-cü round başladı və 7-0 hesabı ilə Tamirlan Abdullayev rəqibindən öndədir. Görüşdən sonra 69 kq-da final görüşü gözlənir. Həmin görüşün daha maraqlı olacağı güman olunur. Çünki ringdə Emil Məhərəmovla Sadiq Eynullayev üzrə gələcəklər. Hər iki boksçu adını çəkdiyim hər iki idmançı Moskvada təşkil olmuş son Avropa çempionatı iştirakçısı olub. Həm Sadiq Eynullayev, həm də Emil Məhərəmov. Baxa görə Sadiq Eynullayev və Emil Məhərəmovun görüşü necə nəticələnəcək, son vaxtlar bu idmançılar boks yarışlarında üzrə gələrkən minimal üstünlüklə
Emir Məhrəmov qalib gəldi. Bu dəfə isə necə olacaq? Bunu biz bir qədər sonra biləcəyik. Hələ isə Tamerlan Abdullayev aşkar üstünlüklə 7-1 hesabı ilə Nurlan Məmmədovu məğlub edir. Daha bir Tamerlan Abdullayevin zərbəsi qeydə alınır. Hesab artıq 8-1-dir və bu boksçu belə bir çətinlik çəkmədən final görüşünü öz xeyrinə başa vurmaq üzrədir. 8-1 hesabı ilə Tamerlan Abdullayevin üstünlüyü var və artıq Tamerlan Abdullayev Azərbaycan çempionatının qalibi olması münasibətlə təbrik etmək olar. İndi Nurlan Məmmədovun bir dəqiq zərbəsi qeyd alındı. Hesab 8-2 Abdullayevin xeyrinədir. Hesab 8-3 olur və bu görüş Tamerlan Abdullayevin böyük üstünlüyü ilə başa çatır. 64 kq çəki dərəcəsində Azərbaycan çempionatının qalibi Tamerlan Abdullayev oldu və bu boksçu Rapid İdman Cəmiyyətini təmsil edir və həqiqətən də Azərbaycan çempionatında çox yaxşı təsir bağışladı. İnamlı döyüş ilə seçildi və inanırıq ki, milli komanda heyətində də öz yerini möhkəmləndirəcək bu idmançı. Beynəlxalq turnirlərdə də biz bu boksçudan uğurlar gözləyirik.